görüş olar. Əli Yarağayev fitni səsləndirir, oyun start götürür. Uğurlar hər iki komandaya. Kevin Kubemba istiqamətini ötürməyə qarşılandı. Top yan xəttə meydanı tərk edir. Ona doğma komanda Dusunqayt. Təmkin Xəlizadə, təmkindən ötürmə. Müdaxilə var, hücum davam edir. Veysel Rzaev, Mario Marina, Mario! Top qapından aralı keçir. Zərbəsi kimi qeyd ola bilər. Təkrara baxırıq. Təmkinin ötürməsi Elvin Bədəlovdan qayıdır. Veysel Rzaev ardınca isə Mario Marina'nın zərbəsində top direğin yanına meydana tərk edir. Belə görünür ki, uzun bir alt atışı edəcək. Bəli, cərimə meydançası istiqamətinə ikili müdaxilə var. Sumqayıt oyunçuları burada. Bəli, mübahisə açıq bir epizod. Başa baş, dişə diş mübarizə var. Elvinlə təmkin arasında. İndi cərimə meydançasında yerdə qalan futbolçu var və penalti. Penalti qərarı Əli Yarağayevdən. Baxırıq təkrara, bəli, ayağa zərbə vardı orada Səbuhi Abdullahzadədən. Həm ayağına sanki bir toxluş var, həm də əli ilə itələdi rəqibini və Əli Yarağayevin qərarı penaltidir. 33-cü dəqiqə artıq tamamlanmaq üzrədir. Təmkin, təmkinin zərbəsi Mehdi Cənnətov, təkrar zərbə və qol! Təmkin Xəlizadə qapçıdan dönən topu qapıya göndərir və Sabah komandası 1-0 öndədir. Mehdi Cənnətov ikinci əmlənin artıq qarşısını kəsə bilmir. Beləcə Təmkin də ardıcıl 2 tur qol vurmağı bacarır. Sumqayıt oyunçuları İndi hücuma çıxırlar. Rəhim Sadıqa, Bəhlul Mustafazadə onun önünə doğru hərəkətlənir. Rəhim sağ cinahdadır. Rəhimlə qapı qarşısı ötürmə. Mehdi Şərifi top meydandan çıxır. Mehdi Şərifi korner gözləyirdi. Küncdən zərbə işarəsi. Baxaq təkrara. Mehdi Şərifi bu toxunuşda yan xəta kimi məhz son toxunuşun ondan olduğunu. Təmkin ayrıldı indi künc tərəfdən, Klostan qapı qarşısına, başda zərbə alınır, təkrar zərbə, top qapıdan aralı keçir. Bəxtiyar Hasan Alzadə, Kubemba ilə Fofana qapı qarşısındadırlar. Təmkindən cərmə meydançasına, cəd toxmuş edir, hücum davam edir, Veysel Rzaev, qapçı Mehdi Cənnətov. Oyuna başladığı start heyətlə mübarizə aparır. Rəhim Sadıqov indi cərmə zərbəsini yerinə yetirir, qapı qarşısını ötürməyə, Saşa Stamenkoviç, tək toxmuş var. Təkrara baxırıq, Rəhim Sadıqovun qapı qarşısını ötürməsi təhlükəli alındı, hətta birbaşa çərçivəyə ünvanlanırdı, amma təcrübəli Saşa Stamenkoviç səhvə yol vermir. Qapı qarşısına bir ötürmə və top qapıdan aralı keçir. Daha çox bənzədi. Bəli, yerə dəydikdən sonra da top istiqamətini dəyişdi, bir qədər də təhlükəli məcraya keçir və yekunda Sabahın bəxti gətirdi. Sol cinahda indi Rəhim Sadıqov topladı. Amin Seydiyev onun önündə. Ara ötürməsi, Cabir Əmirli qapı qarşısına. Başla zərbə qol! Xoca Niyazov! Cəmaləddin Xoca Niyazovla bərabərliyi təmin edir Sumqayıt. Rəhim Sadıqovun ara ötürməsi ideal alındı. Daha sonra isə boş qalan Cəmaləddin topu qapıya göndərir. Bəli, topu qapıya. Fəal komanda yoldaşlarını gözləyir, ara ötürməsi Rəhim Sadıqov sinəsi ilə saxladı. Rəhimin aşırma zərbəsi, top tirin üzərindən meydandan çıxır. Hər şey var yetdi, mübarizə aparmaq üçün, amma uğur hələ ki onlardan üz döndərib. Oyundan kənara vəziyyət. Bu da Rəhim Sadıqov, indi 2-2 yaxalamaq olan rəqibi. Fəyal Ləcəfov, hücuma qoşulan burada Elvindir. Elvindən qapı qarşısı Rəhim Sadıqov, top qapıdan aralı keçir. Oyundan kənar vəziyyət də var. 90-cı dəqiqə oynanılır. Sabah Sumqayıt maçında bu da. Oyundan kənar vəziyyət epizodu Rəhim Sadıqov. Sumqayıtın
5, 6, hətta 7 oyuncusu var. Qapı qarşısına ötürmə. Bəxtiyar Həsənalızadə toxunur. Ramil Şeydayev və Əliyar Ağayevin fiti səslənir. Maç yekunlaşır. Sabah Sumqayıt qarşılaşmasında tərəflər hər yerə bir xal qazanırlar. Bu maraqlı mübarizəni sizə Nurlan Valihoğlu şərh etdi. Gələn reportajlarda yenidən görüşmək ümidi ilə özünüzdə müayət olun.